Saliton'un Şirvan filialından kreditle Redmi Note 9 telefonu. O telefonu bir ay işlediğinden sonra telefon başladı donmağa. Bir dəfə elə allatdılar, saflığımdan istifadə edib. Və telefonumu yolladılar Bakıya. Kanalımıza Şirvan şəhər sakini Rəşad Balakişiyev müraciət edərək deyir ki, o Saliton şirkətinin Şirvan filialından Redmi Note 9 smartfon telefon alıb. Üzərindən bir ay keçdikdən sonra telefonda donma müşahidə olunub. Bir neçə dəfə Saliton mağazasında ona müxtəlif bəhanələr gətirilərək başqa səbəblər olduğu deyilib və telefon bir neçə dəfə servisə yollanıb. Lakin yenə eyni hal yaşanıb. Sonda vətəndaş telefonun xarab olduğunu başa düşüb və mağazaya yollanıb və onun telefonunun dəyişdirilməsini xahiş edib. Lakin Saliton şirkəti bunu etməyib, əksinə vətəndaşı bir ay qalan kredit borcusun onu məhkəməyə verəcəyini deyib. Rəşad Balakişiyev isə onun xarab olan telefonunun yenisi ilə əvəz edilməsini tələb edir. Şikayətçi üzünü aidiyyatı yerlərə tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işidir. Mən Şirvan sakin Balakişiyev Rəşad. Şikayətim bundan ibarətdir ki, Salitonla bağlıdır mənim şikayətim. Mən Salitonun daimi müştərisiyəm. Televizor almışam, paltar yuan almışam, heç bir problemim olmuyor. Pandemiyanın bu sert vaxtlarında dərsliklər onlayna keçəndə bizdən telefon istədilər ki, dərsi onlayna keçiləcək. Mən Salitonun Şirvan filialından kreditlə Note 9 telefonu aldım. Redmi Note 9 telefonu gətirdim evə. O telefonu bir ay işlədəndən sonra telefon başladı donmağa. Getdim Salitonun Şirvan filialına dərdimi dedim ki, bu telefonda belə bir problem var. Mənə dolayı yollarını anlattılar ki, internet zəifdir, bir dəqiqə hal-hazırda Qarabağda müharibə gedir, internetləri kəsiblər ilə. Eləncə mənim başıma bir dəfə ilə anlattılar, saflığımdan istifadə edib. Və telefonumu yolladılar Bakıya. Üstündən bir ay sonra yenə mənim telefonum başladı donmağa. İkinci dəfə yenə müraciət elədim. Vaxtı-vaxtında da kreditini ödəyirdim. Yenə mənə beləncəyə anlattılar ki, internetimdir. Mən sonra interneti dəyişdim. Dəyişəndən sonra gördüm ki, yox, bu internet deyil, telefon özündədir defekti. Üçüncü dəfə mən getdim müraciət eləməyə. Mənə sərt danışdı, bəli. Sonra başladılar mənə gündə hədə qorxu ki, ödəməsin məhkəmə əzad. Mən özüm bir dəqiqə o pulu krediti vaxtı-vaxtında, yəni pandemiya şıdırığı vaxtında mən o pulu milyon aparatı ilə ödəyirdim. Gəldi ki, telefon belə olduğu üçün mənə krediti dayandırdım. İndi də mənə deyirlər ki, sizi məhkəməyə verəcək. Mən də deyirəm ki, məhkəməyə hansı səbəbinə versin. Mən normal telefon olsa, mən niyə görə sizə müraciət edirəm ki, vaxtında da bağlayaram bu telefonun krediti. Telefon özü defektdir. O məsəl üçün mənim əlimdən düşsəydi, ekranı sınsaydı, suya düşsəydi, o mənim problemimdir. Bu telefon onların problemidir ki, donur. Yəni, onlar deyir ki, hətta deyir ki, proqrama yenilənmə vurmayın, nəsə yükləməyin ki, bir şeydə donar. Mən o istifadə eləyə bilməyəndən sonra o telefon mənim nəyimə gərəkdir axı. Yəni, eləncəsinə mənə bu günlərdə mənim telefonum özümdə də yoxdur, bilmirəm haradadır. Servis deyib yollamışıq Bakıya Şirvan filialı. Hələ özümdə yoxdur. Bu günləri mənə mesajlar gəlir, zənglər gəlir ki, kreditini ödəyin. Deyirəm, ay xanım, ay qardaş, ay bacı, telefon məndə yoxdur. Hələ ki, mən telefonu görməmişim. Telefon sizin şirkətdədir. Beləncəsinə mənim, yəni ki, 3 dəfə telefonum beləncəsinə remont adı ilə aparıblar, gətirməyiblər. İndi də yoxdur telefon. Mən zamanat da bilsin, alanda baxsın nə, mənə kimi, yəni ki, allanmasınlar. Mən burdan üzümü tutub adiyyatı qurumlara müraciət edirəm ki, mənə normal telefon versinlər, mən o krediti bağlayayım. Mən demirəm, ödəmirəm. Mən sağlam telefon istəyirəm, işləyən telefon. Donan telefon mənə lazımdır.